Bakıda yük maşını 37 nömrəli polis şöbəsinin qapısını qırıb və divarlarının bir hissəsini dağıdıb. Baş verən hadisə bizə yük maşınları ilə bağlı qəbul edilən qərarı yenidən xatırlatdı. Belə ki, Nazirlər Kabinetinin 2015-ci il 30 iyun tarixli qərarına əsasən, paytaxtda çəkisi 5 tondan çox olan yük avtomobillərinin gündüz vaxt hərəkətinə məhdudiyyət qoyulub. Bu barədə daha ətraflı Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin mətbuat katibi danışdı. Onun sözlərinə görə, yay aylarında səhər saat 7-dən axşam saat 10-a dək, qış aylarında səhər saat 7-dən axşam saat 9-a dək yük maşınlarının şəhərə girişi qadağandır. Baş Dövlət Yol Polis İdarəsi idarə, müəssisə və fiziki şəxslərə məxsus kütləsi 5 tondan artıq olan yük avtomobillərinin sürücülərinə tövsiyə edir ki, yollarda hər hansı problemlə üzləşməmək üçün qeyd olunan vaxt rejiminə əməl etsinlər.